Hər kəsə salam, hər vaxtınız xeyir olsun nəzərəcilərim. Hər birinizə kanalımda xoş gəldik. E, bir az aradan sonra yenə bir xeyrlidir. Video çəkmirdim. Yenidən qarşınızdayam, sizlərləyəm. Uşaqlarla həyətə düşmüşdüm, marketə getdim və bir az kiçik market alış-veriş etdim. Dost, sizlərlə onu paylaşmaq istəyirəm. Bu simçikə endirimdə idi. Ondan götürdüm bir ədəd dadına baxmaq üçün e, iki ədəd uşaqlar üçün peçenye aldım, belə bir e, konfet aldım. Bunun içərisi karamellidir. Və belə bir yenə konfet aldım. Bu e, yeni məhsuldur. Və biraz kartof aldım. İndi artıq səhərsi gündür. Dünən videonu davam elətdirə bilmədim. Artıq səhərsi gündür. İndi kek hazırlayacağam. Sizlərlə də paylaşmaq istədim reseptini. Burada 2 ədəd yumurtayla 1 stəkanın başından 1 barmaq aşağı şəkər tozunu yaxşıca çırpıram. Artıq 5-6 dəqiqədir ki, çırpıram. Hər ikisini, baxın belə rəngi artıq ah ağabdaq olub, qatılığı da artıq qatılaşıb, köpüklənib. Qəşəng. Artıq kifayətdir. Üzərinə 150 qram əridilmiş kərə yağını əlavə edirəm. Ərit, əritmişəm kərə yağını, soyuyub, ancaq tam da soyuq olmamalıdır. Yəni yox, vəziyyətə olmalıdır. Daha sonra otaq temperaturunda olan 250 ml südü əlavə edirəm və bir dəqiqə kimi çaldım. Artıq hamsa bir-birinə yaxşıca qarışdı. Mikserlə işim bitdiyi üçün mikserin başlıqlarını çıxardıb götürürəm artıq. Və üzərinə unlu qarışımı əlavə edəcəm. Burada bir stəkan yarım un var. 2 dolu xörək qaşığı kakao götürmüşəm. Yarım paket qabartma tozu, 1 çay qaşığı, yəni 1 paket vanilin, o da 1 çay qaşığıdır. 1/1 stəkan yarım götürmüşəm. Daha sonra lazım olduqca üzərinə əlavə etmək üçün, yəni birdən bir hamısını töküb xəmirimi qatı etmək istəmirəm ki, kekisim də qatı alınmasın. Və 3-4 dəfəyə onu içərisinə az-az ələyərək qarışdırıram, əlavə edirəm ki, içərisində topaqlar yaranmasın. Ələmək də mütləqdir, onu qeyd etmək istədim sizin üçün. Ələnməsə, baxın, kakao içərisində necə düyün-düyün qalır. Bu, içərisində çox da gözəl görüntü verməyəcək. Düyündüyün -düyün qalan kakaolar ağızda acıdadır. Hə, yavaş-yavaş qarışdırıram, bütün ovul içərisinə əlavə edirəm. Bəli, artıq əlavə etdim. Unu az olduğu üçün mən üzərinə yenidən biraz un əlavə etdim qab xəmirin. Hamısı birlikdə cəmi 2 stəkan və 2 xörək qaşığı un getdi. Kakao üzr istəyirəm. Kakao deyil, un getdi. Kənarlarını da yaxşı qarışdırıram spatula ilə. Kənarlarında qalanlar da qarışsın və qalibin içərinə lağv edirəm. Onu qeyd etmək istəyirəm ki, qalibi xəmiri hazırlamamışdan əvvəl yaxşıca içərinə yağlanmışdım. Hər tərəfini yaxşı yağlamaq lazımdır. Daha sonra bir az unlayıram, artıq qalan unları. Qalibi tərs çevirib çırpıram. Və ə, bu şəkildə hazırladım. Keksini deməli 180 dərəcəli sobada 45 dəqiqə bişirdim. Tam soyuduqdan sonra Mənimki tam soymuyub, ilıqdır, kekim belə tərs çevirirəm. Heç qəlibin içərisində tam da çevirməmiş. Düşdü. Heç bir yapışma olmadı, gördüyünüz kimi çox gözəl alınır. Burada gördüyünüz e, kərə yağıdır. Kərə yağının içərisinə də un əlavə etdiyim üçün çox olub yağı bir az. E, üzərində gördüyünüz sarılar kərə yağıdır və keks dilimləyib servis edirəm. Sizlərə necə olduğunu göstərmək istirəm. Hələ tam soyumayıb, ilıq şəkildədir. Belə ilıq olduqda üzəri xırçılıqlı, içi isə nəmli, çox gözəl olub. Mən ilk dəfədir ki, kərə yağı ilə hazırlayırdım keksli, ancaq nəticəni çox bəyəndim. Çox gözəl olub, dadlı alınmışdı. Şəkər tozu nəyə çox istəyirsinizsə, daha çox əlavə edə bilərsiniz. Mən stəkanın başından bir barmaq aşağı əlavə etdim. Çox da şirin olmasın deyə. İstəsəz daha çox əlavə edə bilərsiniz. Və indi artıq axşam üçün, axşamı uşaqlar üçün dovru hazırlamaq istəyirəm. Görtlərimi yumuşam hazırlamışam. Burada nanəni saplaqlarından ayırıram. 2 ədəd keşniş, 2 dəstə keşniş, 2 dəstə şüyüd iki dəstə ıspanaq və bir dəstə nanə götürmüşəm burda. Göyərtlərin hamısını xırda-xırda doğrayıram. Artıq gürtülərin hamısını doğradım. Baxın belə qabın içərisinə yığılmışam. İndi qazanın içərinə məsüzmədən hazırlayacam. Qatığı öz süzmüşəm. Belə e, süzmədən hazırlayacam. Bu süzməni qazanın içərinə əlavə edirəm. Daha sonra üzərinə bir az su əlavə edəcəm və blenderla xərisindəki düyünlər tam açılana qədər əzirəm, keçirdirəm. Krem halında olur, çox gözəl olur belə etdikdə. Hazırlayan indi mən. Daha sonra da nəticəni sizlərə göstərəcəm. Əgər çox qatı olsa, üzərinə biraz da su əlavə edə bilərsiniz. Mən biraz daha su əlavə etdim. Baxın, belə çox gözəl şəkildə açıldı. Heç bir tərəfində düyünü qalmadı. İndi içərinə yuduğum düyünə əlavə edəcəm təxminən 4 xörək qaşığı qədər olar. Bir ədəd yumurta, kiçik yumurtadan istifadə etdim. Ən kiçiyi hansı idi evdə onu istifadə edirəm. Və belə yumurta qatıqla yaxşıca qarışdırıram. Daha sonra üzərinə 3 xörək qaşığı və yarımdan bir az daha az un əlavə edirəm. buka unudə qatıqla yaxşıca qarışdırıram, duzuna əlavə etməmiş. Qatıqın belə alındı. Təbəqəni tərsənə çıxartma artıq. üzerinə doğradığım görtülərə əlavə edirəm. Və qatılığını tutdurduquna qədər, yəni ki, necə olmalıdı, qatılığını, duruluğunu tutdurana qədər üzərinə su əlavə edirəm. Mənim bu qazanım 5 litrlikdir. 5 litr təxmini, 5 litrdən bir az az oldu. Yəni 4 litrə yaxın doyğalma alındı. 4 litrə yaxın oldu, bəli. 4 litrə yaxın doyğu alındı. Baxın, son qatılığı belə oldu. Sizlərə də göstərmək istədim. Qasın üzərinə qoyub dayanmadan qarışdırıram. Duznu əlavə etməmişəm. Duzunu bişdikdən sonra əlavə edirəm. Baxın, artıq bişib səhrəsi gündəndə. Sizlərə də çəkib göstərmək istədim. Əgər məsələn, bu sizə qatılığı daha çox gəlibsə, onda unu az əlavə edə bilərsiniz. Dadı çox dadlı oldu. Bugünkü videom bu qədər. Hər birinizə izlədiyiniz üçün çox təşəkkür edirəm. Gələn videolarda görüşmək üzrə inşallah. Sağlıqla qalın. Sağ olun.